Assalamualaikum, mən adım Baxtiyar Ərəkçinay. Dafa oku mərkəzində Briyan Maydandan atıb yatmam. Məni bir yerə dədəm qızıqdırıb at gəldi. Bir yerdəki dərs cərəyanlarını, dədəki atmosferanı görüb qızıqışını yenə də artdı. Yüdüm atar sahasına. Mənim maqsadım yüdüşki sahada okuyacaq hədim. Bir yerə gəlib dərs cərəyanlarını görgəndən ki, yüdüm atar sahasına qızıqışım artıb. İki sahadayım, o sualətimi atacaqmam. Dərs ötüşlər ayaları, verdəki atmosfera hamlandıq duradı. Mənə həyatdəki maqsadımı, intilişlərimi təlləşimə səbəbçi bu adam, dedəm Bulat. Və hər dayım maqsadlarınızı, intilişlərinizi doğru qoysanızla həyatda uzunluğunuzu tapışlarız. Sən bu oladı, dedilər hər dayım.